Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Sosial şəbəkələrdə məşhurlaşan müğənni Nahidə Babaşlının qəzada iti ölüb. Ola yazır ki, o bu barədə sosial media hesabında məlumat verib. Canımdan çox sevdiyim köpüyümü avtomobil qəzasında itirdim. Ömrü boyu sevgini daşıyacağam. Nə yazsam, nə desəm, kədərim azalmır. İlk dəfə gəzdirməsi üçün birinə verdim. Onda da qucağımda can verdin. Köpük mənim hər şeyim idi. Nahidə bildirib ki, hadisə Bakıda baş verdiyi üçün ölkədən gedir. Qəza Bakıda oldu, maşın vurdu və qaçdı. Hələ də hadisənin şokundayam, bilet aldım. Bir neçə saat sonra bu ölkədən gedirəm. Ümidim bir də qayıtmamaqdır. Alın mədəniyyətinizi də, mentalitetinizi də, sevginizi də, hörmətinizi də başınıza çırpın. Qeyd edək ki, Nahidə Babaşlı sosial şəbəkələrdə mahnıları ilə məşhurlaşıb, müğənni ötən il Azərbaycanın parıldayan ulduzu kateqoriyasında altın kələbək mükafatına layiq görülüb. Thank you.